Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Prezident Administrasiyasının sabiq rəhbəri, Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev Azərqaz İstehsalat Birliyinin əməkdaşları tərəfindən cərmələnib. Milli Az Hürriyyət AZ-a istinadən məlumatına görə Ramiz Mehdiyev Novxanda yerləşən villasının qaz borcunu illərdir ödəməyib. Bu müddət ərzində Azərqaz əməkdaşları mavi yanacağa görə borcun miqdarını hesablaya bilməyiblər. Çünki sayğac içəridə quraşdırılıb və onların villaya daxil olmasına icazə verilməyib. Məlumata görə bu günlərdə Azərqaz rəhbərliyinin göstərişi ilə Ramiz Mehdiyevin villasına daxil olan əməkdaşlar Prezident aparatının sabiq rəhbərinin 16 min manat həcmində cərmələyiblər.